Azerbaycan dilinin korunması ve onun inkişafına hesablanan yenilik haqda. Dilimize 2500 yeni termin daxil edilir. Nermin Adilqızını eşidək. Azərbaycan dilinə rəsmi olaraq 2500 yeni termin daxil edilir. Nazirlər Kabinetinin yanında Terminologiya Komissiyasının sədri müavini Sayalı Sadılova deyir ki, həmin terminlər yeni hazırlanan və artıq çap olunma ərəfəsində olan izahlı dilçilik lüğətinə daxil edilib. Lüğətdəki terminlər son 2-3 il ərzində dilimizə yeni daxil olan və dilin daxili imkanları hesabına yaranan sözlərdir. Terminlər müxtəlif sahələr, informatika, iqtisadiyyat, riyaziyyat, kimya, tibb sahələri üzrədir. Yeni terminlərin sırasında informatika sahəsi üzrə olan sözlər çoxluq təşkil edir. Amma bəzi alınma sözlərə dilimizdə qarşılıq söz tapılmadığından onlar lüğətdə olduğu kimi digərlər isə qarşılığı dəqiq müəyyən edilərək əlavə olunur. Məsələn, son dövrlərdə dilimizdə daha çox jacuzzi sözü işlənir. Onun qarşılığı kimi su çiləyici hovuz komissiya tərəfindən müəyyənləşdirilmişdir. Eyni zamanda rozetka sözünün rozetka şəkildə verilirdi. Onun qarşılığında artıq elektrik mənbəyi qarşılığı müəyyənləşdirilmişdir. Elektrik mənbəyi şəklində onun həm qarşılığı verilmiş, eyni zamanda onun izahı verilmişdir. Sayalı Sadıqova əlavə etdi ki, yeni terminlər indiyədək Azərbaycan dilinin orfoqrafiya eləcə də izahlı lüğətinə daxil edilməyib. Terminologiya Komissiyası eyni zamanda xüsusi biletin nəşr edir. Bu biletində daha çox sosial şəbəkələr, sosial axtarış sistemlərlə bağlı olan adların yazılış qaydalarının müəyyənləşdirilməsidir. Eyni zamanda son dövrlərdə dilimizə daha çox brend adları daxil olmuşdur. Brend adlarının vahid qayda yazılması üçün xüsusi prinsiplər hazırlanmışdır və bu biletlər toplanıb xüsusi biletin şəkildə nəşr olunacaqdır. Bütün işlər Azərbaycan dilinin qorunması və onun inkişafına hesablanıb. Lüğət Azərbaycan dilinin potensial imkanlarından istifadə edilərək hazırlanıb.